Aprel döyüşləri qələbə sevincini bəxş elədi və Azərbaycan ordusunun gücünü hiss elədilər. Bu sadəcə bir başlanğıcdır. İyul ayının 7-sində hərbi xidmətə çağırılmışam. 3 ay gənc əsgər olmuşam. 3 ay posta xidmət eləmişəm. İndiki Koramba rayonunun ərazisində. Sonradan həmişə öz arzumun arxasınca getmişəm. Xüsusi təyinatlı qüvvələrə öz sənədlərimi verdim, kursa qəbul oldum. Ayın biri günündən artıq onların fəallığı hiss olundu və ilk olaraq onların oradan yerləşən taboruna yəni basqın olub və həmin gün də orada tabor dağıdılıb Koramba rayonunun ərazisində. Artıq ayın 2-sindən etibarən biz Tərtər istiqamətində, Talışkan istiqamətində gedən döyüşlərə qoşulduq və bir neçə yəni postu uğurla əldə etdik. Bizim ön xəttləri keçib Ermənin postundan sonra 5-6 km dərinlikdə, yəni Erməninin bir dənə qrupu qarşı-qarşıya gəldi ani olaraq. Çoxsunu məhv elədik. Amma ki, yəni bizdən də şəhid və yaralılarımız oldu. Gülləni birinci hiss eləmədim. Yəni mən daşın arxasındaydım, atışırdı. Döyüş gedə-gedə növbəli şəkildə məni döyüş sahəsindən çıxartmağa çalışıblar. Məni çıxardanda deyə bir düşdüyü dərəyə döyüşçü yoldaşıma dedim ki, mənim qoy burada, ən az silahım üstümdədir də. Gələn olsa 5-3 hər nəsə erməni mən məhv eləyəcəm də ən azı. Ölənə qədər döyüşəcəm. Üstəyin atların bir dənə ən güclü cəhəti oldu ki, arxada döyüşçü yəni buraxmaq ola bilməz də ən. Öləcəyik və yaxud da hamımız oradan çıxacaq. Heydər Əliyevin adından neft emal zavoduna atıcı mühafizəsi kimi postda dururam. Mühafizə sistemində hərbiçi olmağım daha çox yəni mənə köməyimə çatır. Özündə ruh yüksəliyi var ki, mən yenə də Azərbaycanın hər hansı bir strateji əhəmiyyətli obyektini qoruyuram. Ali Baş Komandanın ilk əmrində yenə də döyüşə getməyə hazırıq. Yəni buna gücümüz var hər zaman.